Əziz Lənkəranlılar, insaf da dinin yarısıdır. Bir dənə zəhmət olmasa çək yəni bu menyunu. Deməli, komment yazırlar ki, plov azdır. Danışdım rəhbərlikdən, plov görürsünüz. Day, bu da az olmaz. Ləvəngi plov. Yanında mərci şorbası. Şorba da problem deyil. Şorbanı dəyişdirmək olur. Toyuq şorbası, dovğa, gündəlik şorbalar dəyişir. İçki, kola, ayran, istədiyiniz içki var. Mən ayran seçmişəm. Çörəyi yanındadır. Deyirlər çörəksiz verirlər. Yox, çörəyi də yanındadır. İki növ yanında salatı var. Salat bir növ verirlər. Ya kələm salatı, ya çuğundur salatı. Salatlar da gündəlik dəyişir. Mən ikisini də qoydum ki, bəs görsənsin. Baxın, bu gördüyünüz bu hal-hazırda əlim ağrıyır, tuta bilmirəm. Bu qədər menyu 5 manat 90 qəpiyə. Harada bir dənə çəkilən buranı. Buranı yəni hamı tanıyır dostlar. Lənkəran Dostan Mall'un ikinci mərtəbəsi. Ünvan Kafeland restoranı. Kafeland restoranı da deyəndə çaşmayın. Bravo marketdən yuxarı çıxan eskalatordan Dostan Əyləncə Mərkəzinin yanı Kafeland restoranı. Ya bu qədər gördüyünüz biznes lunch menüsünü 5 manat 90 qəpiyə Kafeland restoranında əldə edə bilərsiniz. Bir də bunun tarixini deyim, soruşurlar, gələrik birdən olmaz falan filan. Dostlar, bizdə yalan yoxdur. Həftənin içi 5 gün. Birinci gündən 5-ci günə qədər, öz dilimizə deyirəm. Bazar ertəsindən cümə gününə qədər. Saat 12-dən saat 15-ə qədər, yəni 3-ə qədər. 12-dən 3-ə, yəni günorta vaxtı. Həftə içi 5 gün gəlirsiniz, 5 manat 90 qəpiyə bu qədər menyunu əldə edirsiniz. Ünvan Kafeland restoranı dostlar, hər birinizin yolunu burada gözləyirik. Təşəkkürlər. Haydi.